Zəngəzur dəhlizi artıq Azərbaycan üçün açıldı. Gözünüz aydın. Eşq olsun Ali Baş Komandana. Eşq olsun silahlı qüvvələrimizə. Yeni Sabah xəbər verir ki, bunu sosial şəbəkədə hərbi ekspert Ədalət Verdiyev yazıb. Ətraflı məlumat verməyən hərbi ekspert daha sonra qeyd edib. 44 günlük vətən müharibəsi Azərbaycan xalqının 32 illik azadlıq mübarizəsinin ən parlaq səhifəsidir. Gəlin real mübarizə apardığımız müddəti qısaltmayaq, çünki biz 32 ildir bu yolda şəhid vermişik. Bəlkə də gələcəkdə yeni şəhidlərimiz olacaq, amma onların qisası heç zaman yerdə qalmayacaq. Zəngəzur dəhlizinin açılması zəfərimizin bariz nümunəsi olmaqla bərabər şəhidlərimizin qisasının alınmasının sübutlarından biridir.